Birçok arkadaşların yaptıkları yanlışlar, özellikle de yeni tır şoförleri bu yanlışları yapıyorlar. Bu da çok normal. Amerikada yenidirlər 1-2 senelik, onu unutabiliyorlar. Çünkü başka ülkelere göre Amerika kuralları farklıdır. Keçən yaptıkları və gördüyüm yanlışlardan biri, bu yol sola dönəcək, tamam mı? Buradan isə arabalar gidiyor. Amerikada öndə işıqlar olur. Əgər ki burada yeşil yanıyorsa, sizin buradan gedən arabaları öncəlik tanımanız lazım. Bu arabalar keçib getməsi lazım ki, sonra yol boşaldıktan sonra siz rahatçılıqla bu leynə keçə bilirsiniz. Soldan sağa keçərkən önünüzdə trafik var, yeşil dairəvi bir yeşil yanıyor. Öncəlik bu arabalara tanıyacaqsınız. Sizdə yield olur burada. Yield nə deməkdir? Bəkləmək. Yəni bəkləyəcəksiniz ki, bu arabalar keçsin, sonra siz sola dönə bilirsiniz. Bu kimi bilgilər üçün mütləqa sayfamızı izləyib yorumlar yapın. Görüşürüz.